بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد bugün inşallah mevzumuz yine devam ediyor. Bu fəsil Allah'a nalayık sözlerden bahsedir. Öyle sözler var ki Allah için istifade etmək olmaz. Bu sözlerden birincisi zahirden doğru görsənsə də belə lakin mənası sünnəyə ziddir. Sahabələrə hətta bu doğru yaxşı əməl kimi görsənirdi. Lakin Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bunu ifadə etməyi onlara qadağan etdi. Demək ki Əs-salamu aləllah Allaha salam olsun. Sahabələr bunu təşəhhüd zamanı deyirdilər. Peyğəmbər sallallahu aleyhi ve sellem bunu qadağan etdi. Dedi ki, deyin Ət-təhiyyətü lillahi Allaha salam olsun. Əs-salamu aləllah demək olmaz. İbn-i Məsud radiyallahu anhudan gələn hədistə deyir ki, biz sahabələr namaz qıldıqda Allaha salam verərdik. Əs-salamu aləllah deyərdik. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bunu eşitdi. Dedi ki, belə deməyin. Əs-salamu aləllah deməyin. Çünki Allah özüdür salam. Salam Allah'ın adıdır. Ona görə salam insanlar üçündür. Salamın da mənası nədir? Sülh, əminəmanlıq istəmək. Allahdan qarşındakına sülh, əminəmanlıq, xeyir, bərəkət istəmək deməkdir. Həmsinin dua etdikdə Allahümme ğfirli inşit demək də qadağandır. Bu da sünnədə varid olub. Mənası budur ki, dua edib deyirsən ki, ay Allah, istəyirsənsə məni bağışla. İstəyirsənsə mənə ruzu ver. İstəyirsənsə mənə övlad ver. İstəyirsənsə mənə həyat yoldaşı ver və s. İstəyirsən deməklə bağlamaq olmaz. Duanı istəyirsən deməklə bağlamaq olmaz. Birbaşa Allahdan istəmək lazımdır. Nə üçün? Əvvəla Peyğəmbər s.ə.v-in hədisinə əsasən Əbu Hüreyrədən radiyallahu anhdan rivayət olunan hədisdə Peyğəmbər s.ə.v qadağan edib. Deyib ki, sizdən heç biriniz deməsin ki, Allahım, istəyirsənsə məni bağışla. Allahım, istəyirsənsə mənə filan şeyi ver. Və s. Bu Peyğəmbər s.ə.v-in hədisində varid olub. Sonra da alimlərin nəticəsinə görə. Birincisi, Allahın istəmədiyi şey yoxdur. Allah subhanahu teala Təkfir surəsində deyir: "Və mən təşəəunə illə ən yəşə Allahu rəbbul aləmin." Bütün işlər siz istəsəz də istəməsəz də aləmlərin Rəbbinin istəyi ilə baş verir. Aləmlərin Rəbbinin istəyi də buna iradə deyilir. İradə, elə bizdə də iradə deyilir. İradətün iki növdür Allahın iradəsi. İradətün kavniyyə və iradətün şəriyyə. Bunu dəfələrlə şərh etmişəm. Lakin hər dəfə bunu şərh etməyə ehtiyac var ki, daha dərindən başa düşəsiniz. Çox qəliz, çox çətin mövzudur qədər mövzusu. İradəti kavniyyə nə deməkdir? Allahın istəyi ilə heç kəs mane olmadan baş verən işlər. Allah istəyir və bu işlər baş verir. Heç kəs də bunun qarşısını ala bilmir. Kimisə ölümü, kimisə anadan olması, zəlzələ, təbii fəlakətlər və s. və s. Allahın istəyi ilə baş verir. Kainatın dövr etməsi. Dünən dedim ki, zamanı söymək olmaz. Allah subhanahu teala ilk dəfə zamanı, məkanı necə yaradıbsa, qiyamətə qədər də zaman, məkan müəyyən qədərlə dövr edəcək. Zamanda olan insanları bəli, onlardan narazı qalmaq da olar, onları söymək də olar, kafirləri, fasiqləri və s. Amma zamanı, məkanı nə söymək, nə narazı qalmaq olmaz. Çünki zamanı da, məkanı da yaradan Allahdır. Onu söyməklə, onu narazı qalmaqla Allaha etirazını bildirirsən. Allahın qədərinə etirazını bildirirsən. İkinci iradə isə, ikinci istək, iradətün şəriyyə. Bu istəyi Allah Taala insanın öhdəsinə buraxır. İnsana seçim verir. İnsana haqqı və nahaqqı göstərir, haram və halalı göstərir, sonra ona seçim verir. Seç.
istəyinlə. Lakin bu istəy Allahın istəyinə müvafiq olarsa, yalnız o zaman həyata keçir. Ola bilsin ki, Allah sənə rəhm etsin. Nəysə, günah bir işə can atasan, cəhd göstərəsən, Allah onun qarşısından alsın, rəhm etsin sənə. Buna da iradət-i şəriyyə deyilir və hər bir şey də Allahın istəyi ilə baş verir. Hər bir şey. Yeganə şeydir ki, Allah subhanahu teala pis işlərə heç kəsi vadir atmır. Heç kəsi zülm etmir. Heç kəsi məcbur etmir ki, geçsin, zina etsin, araq etsin, adam öldürsün və s. günah işlər görsün. Yalnız və yalnız o şəxs istədikdən sonra onu asudə buraxır ki, geçsin, istədiyini etsin. Və bu da yenə Allahın istəyi ilə bağlıdır. Allahın istəməməsi istəməsi deməkdir. Allah istəmir ki, sən küfrə gedəsən, deməli, istəyir ki, sən hidayətə gələsən. Hər bir şey Allahın istəyi ilə baş verir. İkincisi isə insan deyəndə ki, Allahın istəyirsənsə belə et, onda Allaha olan ümidi azalır. Məsələn, istəyir ki, Allah subhanahu teala onun ruzusunu artırsın, ona salih, gözəl həyat yoldaşı nəsib etsin. İstəyirsənlə bağlayanda ki, istəyirsənsə belə et, onda ümid azalır. Ümid azalır ki, birdən Allah istəmədi. Amma birbaşa istədikdə ki, Allahım, sən mənə bunu ver, biraz da ümid artır ki, ürəkdən istəmişəmsə, Allah mənim istəyimi boş qaytaran deyil. Necə Peyğəmbər s.ə.v. bu barədə vəd verib, necə Quran-ı Kərimdə onlarca ayələr var ki, birbaşa Allahdan istəyirsən. İstəklə bağlı etmədən, duanı istəklə bağlı etmədən birbaşa Allahdan istəyirsən. Məsələn, Rabbənə həblənə min əzvacinə və zuriyyətinə qurratə ayin və cəhəlləm iddi müttəqin imamə. Ey Rabbimiz, bizə gözümüzün ağ arası olan uzladlar, gözəl, salih həyat yoldaşları qismət et və müttəqinlər üçün, Allahdan qorxanlar üçün bizi imam et. Birbaşa istəyirsən də bağlamır. Həmsinin Peyğəmbər s.ə.v hədistə buyurur ki, İnnə Rabbəkum Həyiyyün kərimun. Sizin Rəbbiniz utanan kəram sahibidir. Fəstəhi min əbdihi zə rafa iləyhi yədəyhi ən yarıddəhəmə sıfra. Qulu bəndəsi əllərini qaldırıb ona dua etdikdə onun əllərini boş qaytarmağa utanır. İstədiyini mütləq verir. Bəli, ola bilər ki, sən neysə istəyəsən, görəsən ki, Allah sənə vermədi. O demək deyil ki, Allah sənə vermədi. Allah sənə bunu məsləhət görmədi bu dünyada. İstədiyini saxladı ahirətə, ahirətdə verəcək. Və ya görsə ki, istədiyin sənə ümumən məsləhət deyil, duan əbəs yerə gedməsin deyə başına gələn hər hansı bir bəlanı səndən uzaq edir. Və beləliklə də dua edəndə o dua əbəs yerə gedmir. Çalışın daima Allaha dua edib Allahdan istəyəsiniz, yəqinliklə, əmin olasınız ki, Allah istədiyinizə verəcək. Həmsinin boş-boşuna həmsinin Allahın adı ilə istəyənləri istədiklərindən məhrum etmək. Gəlib desə ki, Allah xatirinə xahiş edirəm, gəl mənim toyumda iştirak et. Allah xatirinə xahiş edirəm, filan sualıma cavab ver. Allah xatirinə xahiş edirəm ki, mənə kömək edəsən. Kömək etməsən. Onun istəyinə cavab verməsən. Bu da Allaha qarşı nalayiq hərəkətlərdən hesab olunur. Peyğəmbər s.ə.v deyir ki, heç kəsin Allahın adı ilə istəyini rədd etməyin. Allahın adı ilə istəyirsə, onu rədd etməyin. Həmsinin Allahın adından istifadə edib kiməsə vəd də verməyin. Xüsusən də nəticəsi pis qutaran vədlər. Deyəsən ki, dəvət edəsən, edəsən, görürsən ki, dəvətini qəbul etmir. Deyəsən, Allaha and olsun, sən cəhənnəmli olacaqsan. Belə demək olmaz. Hədis, səhih hədisdə gəlib ki, bir nəfər dilinin uzvatından bu dinlədir ki, bir kəlməsinə görə cəhənnəmin dibinə düşür. Necə? Dostu olur, qardaşı olur, eyni dində olan qardaşı olur. Qardaşını dəvət edir ki, İçkini tərk etsin.
Lakin hər dəfə buna nəsihət etdikdə, deyir, bu mənə də şəxsi işimdir, özüm bilərəm, ibadətimi ki edirəm, içkiyə görə özüm cavab verəcəm. Axır vezir deyir ki, Allaha and olsun ki, Allah səni bağışlamayacaq. Qiyamət günü həşr olunduqda Allah ona deyəcək, sən nə cürətlə mənim adımdan danışıb demirsən ki, Allah səni bağışlamayacaq. Artıq mən onu bağışladım, sənin isə əməllərini puç etdim və cəhənnəmə atıram. Muaz ibn Cəbəlin radiyalarının hədisində də Peyğəmbər s.ə.v dedikdə ki, kuff aleykə həzə, dilini qoru. Muaz radiyalarına deyir ki, ya Rasulullah, bu dilə görə bəyən biz cavab verəcəyik, dildir də, danışır öz üçün. Rasulullah s.ə.v deyir ki, o dilə görə üzü üstə cəhənnəmə sürüklənəcəksiniz. Baxın, bütün əzalar yorulur. Əl, qol, cins üzvü, qulaq, göz, beyin, mədə, qəlb, bir dənə dildən başqa. Və çox gözəl deyiblər ki, xayrül kələmin məqəllə və dəllə. Ən gözəl kəlam az olub, fayda verən kəlamdır. Az danış, yəni diqqətlə odur fikirləş, az danış və faydalı danış. Ən xeyirli insanlar da o kəslərdir ki, danışmamışdan qabaq fikirləşir. Hətta günlərlə, aylarla fikirləşir ki, nə danışır. Fikirləşir, sonra çıxır, insanlara öz fikrini bəyan edir. Peyğəmbər sallallahu aleyhi və səlləm də o insanlardan olub. Az danışıb, lakin kəlmələrini 1400 ildir şərh edirlər, hələ qiyamətə qədər də şərh edəcəklər. Ondan da gözəl danışan Allah subhanahu teala da müxtəsər 600 səhifəli kitab nazil edib, neçə tomlarla izah edilir və ediləcək qiyamətə qədər. Hələ elə ayələr də qalacaq ki, onu Allahdan başqa heç kəs başa düşməyəcək. Hə, budur möcüzə. Allah subhanahu teala möcüzəsi. İndi isə əsas möcüzəyə toxunur müəllif. İndiyə qədər keçdiyimiz dərslərdə rububiyyə idi, uluhiyyə idi. Bilirsiniz, təvhid üç qismə bölünür. Rububiyyə, uluhiyyə, əsmə və sifət. Rububiyyə etiqad etmək lazımdır ki, hər şeyi idarə edən, yaradan, öldürən, ruzu verən və s. Allahdır. Uluhiyyə, yəni bütün ibadətləri onun üçün etmək lazımdır, Allah üçün. Heç bir vasitəsiz. Üçüncü, əsma və sifət ən təhlükəli mövzu bu mövzudur. Rububiyyəni başa düşmək asandır. Uluhiyyəni də həmsinin. Amma əsma və sifəti başa düşmək çox çətindir. Əsma və sifətdə sahabələrdən başqa sonra gələn alimlərin demək olar ki, 99%-i çaşıb. Baxmayaraq ki, əhlüsünlə və cəma olub. Lakin bəzi məsələlərdə səhvə yol veriblər. Bu da İbn-i Həcər, bütün əhlüsünlə və cəma alimləri onu Şeyxül İslam hesab edir hədis elmində. 77-yə yaxın Buxarinin şərhi var. O şərhlərin içərisində yalnız ən gözəli hesab olunan Fəthül Baridir, İbn-i Həcərin şərhi. Alimlər deyir ki, Fəthül Baridən sonra fəth olmayacaq. Ondan sonra daha gözəl Buxarinin şərhi edən olmayacaq. Lakin buna baxmayaraq, İbn-i Həcərin şərhini oxuduqda görürsən ki, bəzi isim və sifətlərdə Əşari əqidəsinə meyil edir. Başqa cür yozur. Bu İbn-i Həcər. Şafi rahimehullah o ayə ki deyir Allah subhanahu teala aynamə tuvallu fəfənnə vəcəllah hər adınsanız Allahın üzü orada olar. Allahın üzünü orada görərsiniz. Hər adınsanız həqiqətən bəli. Hər adınsan də Allah oradadır. Lakin məkanın daxilində yox. Amma oradadır. Bu çox çətin mövzudur. Şafi rahimehullah isə deyir hər adınsanız Kəbə oradadır. Qiblə oradır sizin üçün. Bu ayəni belə təfsir verir. Hətta əşarilər bu ayə barəsində gəlir İbn Teymiyyə ilə mübahisəyə. İbn Teymiyyə rahiməhullah deyir ki, bu ayədə qəsd olunur, hara dönsəniz Allahın üzü, necə ki Allah tala ayədə deyir, açıq, yəni zahiri mənası. Fəsənnə vacihullah, Allahın üzü. Allahın üzü kimi də qəbul olunur. İbn Teymiyyə deyirlər ki, əgər biz sizin əhlüsün alacama alimlərindən dəlil gətirsək ki, yox, üz deyil, başqa şeydir. Qəbul edərsən, bir siz dəlil tapa bilməyəcəksiniz. Ancaq Şafiidən gətirə bilərsiniz. Yalnız Şafii bu məsələdə səhv edib.
fikir verir, bilir ki, kim səhv edib bu məsələdə. İbn Teymiyə rahimehullah deyir ki, 100 təfsir oxumayan hər hansı bir ayədə, hər hansı bir ayənin təfsirindən danışmasın. 100 təfsir təsəvvürə gətir. Deməli, bir ayəni başa düşmək üçün bir təfsirlə kifayətlənmək, bir alimin götürüb fikri ilə kifayətlənmək, bu doğrudan da təhlükəlidir. Uçurma aparır insanı. Xüsusən də Allahın isim və sifətlərində. İndi qaydalar gətirəcəm ki, necə, hansı qaydalara əsaslanaraq Allahın isim və sifətlərini başa düşməyə çalışmaq lazımdır. Ümumiyyətlə, başa düşməlisiniz ki, Allahın heç bir tayı bənzəri yoxdur. Necə ki, Şura surası 11-ci ayədə deyir, Ləysə kəmitliyi şey, və hu səmiul basir. Onun heç bir tayı bənzəri yoxdur. O, eşidən və görəndir. Cəhmiyyələr və onların tələbələri, əşarilər və mühtəzillər Allahın isim və sifətlərini dəyişdirdilər. İndi onu da izah edəcək ki, kim hansı firqə necə dəyişdi. Bəziləri tamamən isim və sifətləri inkar etdi, bəziləri isimləri qəbul etdi yalnız zahirini, mənasız sifətləri inkar etdi, bəziləri isimləri qəbul edib onun mənasını dəyişdirdi, sifətlərdən isə yalnız yeddisini qəbul etdi. Bu cür minvalla onlar Allahın isim və sifətlərini dəyişdirdilər. Bu barədə indi danışacağam. Lakin baxın, onların əsli haradan gəlir? Onların əsli ərəblərin, o Peyğəmbər s.ə.v-in zamanında yaşayan müşriklərin etiqadından irəli gəlir. O ərəblərə Quran-ı Kerimdə şükür verir. Deyir ki, onlar haqqında Allah subhanahu wa ta'ala وَهُمْ يَكْفُرُونَ بِالرَّحْمَنِ Peyğəmbər s.ə.v onlara deyirdi ki, Allahın adlarından biri də Rəhməndir. Onlar isə bu adı küfr etdilər. Bu asıl aydın ayədə deyilir. Başqa ayədə də deyir ki, onlara deyildi ki, Rəhmana səcdə edin. وَاِذَقِ اِلَى لَهُمْ اُسْجُدُ لِلرَّحْمَنِ قَالِ وَمَنْ رَحْمَنِ Onlar təəccüblə soruşdular ki, Rəhman kimdir? Başqa ayədə də deyir ki, قُلِ دُ اللّٰهَ اَوِدُ الرَّحْمَنَ اَيَّمْ مَنْ تُدُونَ فَلَهُ الْاَسْمَانِ الْحُسْنَ Onlar gəlib dedilər ki, biz Rəhmana dua etmək istəmirik. Biz Allaha dua edirik. Lakin necə? Bütlərin vasitəsilə. Bu da şirkdir. İstər bütün vasitəsilə, istər pilin vasitəsilə, istər qəbrin vasitəsilə, ağzın vasitəsilə, şəxsiyyətin vasitəsilə dəxli yoxdur. Vasitə ilə Allaha dua etmək, Allahdan nəyisə etmək, o müşriklərin əməlindəndir və şirk sayılır. Küfür sayılır. Ona görə də Allah subhanahu teala deyir ki, قُلِدُ اللّٰهَ اَوْدُ الرَّحْمَنَ اَيَّمْ مَا تَدُونَ فَلَهُ الْاَسْمَانِ الْحُسْنَ İstəyirsiniz Allaha dua edin, istəyirsiniz Rəhmana kimə istəyirsiniz? Yəni necə istəyirsiniz Allahı çağıran Rəhman, Rəhim, Allah, necə istəyirsiniz? Onun gözəl adları var. O adlarla onu çağırın. O adlarla ondan neysə istəyin. Lakin müşriklər və kafirlər yenə gələcək onun adlarını öz bütlərinə başqa şəkildə qoyub o bütlərdən istəməyə başladılar. Yəni, Üzzə Əziz adınlandı. Lat ilah adınlandı. Mənat məndən adınlandı. O adlardan özləri üçün bütlərə ad qoşub Allaha oxşatmağa çalışdılar. Allah da buna görə onları kafir adlandırdı. Və Quran-ı Kərimdə elə ayələr var ki, Allah subhanahu teala'nın adları da adlarının mənası da o ayələrdəndir. Ki, onun mənası məğzi bəlli deyil, heç kəsə. Allahdan başqa. Allahın əli var, necə nəzürlüyü, heç kəsə məlum deyil. Bizim əlimizə oxşamır. Keyfiyyəti məlum deyil. Və görün nədir? Əl-İmran surəsini gedin, özünüz asın, oxuyun. Başdan gəlir ki, Allah subhanahu teala bu ayələri nazil edib, Quran-ı Kərimi nazil edib. Quran-ı Kərimdə elə ayələr var ki, məğzi bəllidir. Və iman gətirənlər onları qəbul edir. Və elə ayələr də var ki, onlar mütəşəbihdir. Və deyir, فَأَمَّا الَّذ۪ينَ فِي قُلُوبِهِمْ زَيْغٌ فَيَتَّبِعُونَ مَا تَشَابَهَ مِنْهُ ابْتِغَاءَ تَأْوِيلِهِ وَابْتِغَاءَ تَأْوِيلِهِ وَابْتِغَاءَ الْفِتْنَةِ Bu mütəşəbih ayələrinə qəlblərində xəstəlik, mərəz olanlar şərh etməyə çalışar. İstədiyi mənanı ona verər. Və beləliklə də küfr edərlər. Amma iman gətirənlər
وَالْرَاسِخُونَ فِي الْاِلْمِ Ayəni daha üzrən deyir. İman gətirənlər, elmdə qüvvətli olanlar nə deyir? Əmənnə kullu min ind Rabbinə. Biz iman gətirdik. Bu ayələrin hamısı Rabbimiz tərəfindəndir. Onun mənasını başa düşsək də, düşməsək də. Biz iman gətiririk ki, bu Allah tərəfindəndir. Biz iman gətiririk ki, Allahın əli var, bəli. Amma necə nəcürlüyü? Bizə dəxli yoxdur. Biz iman gətiririk ki, Allah görür. Necə nəcür? Dəxli yoxdur. Biz iman gətiririk ki, Allah gecənin üçdə birində dünya səmasına enir. Necə nəcür? Bu da bizə dəxli yoxdur. İman gətiririk yalnız. Sonra müəllif Allahın ad və sifətlərinə olan ehtiram barəsində danışır, hörmət barəsində danışır. İbn-i Qeyyim Rahimahullah deyir ki, ümumiyyətlə Allahın adları üç qismə bölünür. Birinci o qismdir ki, Allah subhanahu wa ta'ala onu yalnız mələklərə və insanlardan qeyri olan məxluqata, ola bilər cinlərdən kiməsə öyrədib və Quran-ı Kərimdə ya da hədislərdə onu bəyan etməyib. Bu birinci qism. İkinci qism, Quran-ı Kərimdə və hədislərdə bizə bəyan etdiyi ad və sifətlərdir. 99 ad və bir neçə, bir çox sifətlər. Üçüncüsü isə yalnız özünün bildiyi, heç kəsin bilmədiyi ad və sifətlərdir. Onu da heç kəsə bildirməyik. Nə mələklərə, nə insanlara, nə cinlərə, heç bir məxluqa bildirməyik. Allahın isim və sifətlərini dəyişdirənlər, diqqətli olun ki, bu cür dəyişdirməyəsiniz Allahın isim və sifətlərini. Allahın isim və sifətlərini dəyişdirənlər, baxın, görün necə, hansı yollarla dəyişdirirlər. Birincisi, bayaq dedim, Allahın adından götürüb bütlərinə başqa cür biraz düzəliş verməklə ad verirlər. Əziz, üzzə. Lat, ilah. Mənat, mənnən. Və s. İkincisi, Allaha layiq olmayan adı ona verirlər. Ata. Nəsranilər. Yahudilər. Nəsranilər dedilər ki, İsa Allahın oğludur, aleyhissəlam. Yahudilər də dedi, Üzeyr Allahın oğludur, aleyhissəlam. Amma biz bilirik ki, Allah subhanahu teala özünə övlad götürməyib, doğmayıb, doğulmayıb. Deyim, yadınızda saxlayın. Bu çox maraqlı əhvalatdır. Qardaşların əksəriyyəti eşidib bunu. Bir nəfər müsəlmanlardan bir alim Roma imperatoru ilə mübahisə edir. Mübahisə zamanı imperator deyir ki, siz İsa aleyhisselamın ilahi olduğuna, Allahın oğlu olduğuna inanmırsınız. Gülə gülə elə, isteza ilə deyir. Alim dedir, bəli, biz onu peyğəmbər kimi sevirik, onu sevməyənə kafir deyirik, onu sevməyin imandan olduğunu deyirik, lakin ilahiləşdirməyik. İlahiləşdirmək ancaq Allaha xasdır. Və deyir, sənə iki sualım var. Patşaha deyir. Bu iki sualımla sənə aydın olacaq ki, bu ilahi deyil. Allahın seçdiyi bəndə elçidir. Birincisi, sən etiqad edirsən ki, ilahi qüvvət və qüdrət sahibidir. Heç kəs ona qalib gələ bilməz. Deyir, əlbəttə. Deyir, bəs necə oldu? Sən dediyin ilahini çarmıxa çəkdilər. Sizin etiqadla. Necə oldu? Zəif məxluq ona qalib gəldi. Çarmıxa çəkdi. Bu bir. İkinci sualım. Rahibləriniz barəsində nə deyə bilərsən? Deyir, bizim rahiblərimiz pak, müqəddəs insanlardır. Həmişə kilsədə olur, kilsədə yatır, evlənmirlər, uşaqları da olmur. Deyir, görürsən, subhanallah. Evlənməyəni, uşağı olmayanı sən pak, müqəddəs sayırsan. Bəs hər bir nöqsandan uzaq pak, müqəddəs olan Allaha oğul nəsib edirsən, mənsub edirsən. Bununla da səsini kəsir. Cavab verə bilmir. Bunu yadınızda saxlayın. Üçüncüsü, ona naqiz sifətləri mənsub etmək. Məsələn, yahudilər dedilər ki, Allahın əli bağlıdır, yəni xəsisdir. Dedilər ki, Allah kasıbdır, biri isə varlı. Dedilər ki, Allah 6 günə göyü və yeri yarattı, sonra yoruldu. Və s. və s. Allaha layiq olmayan sifətlərdir.
sifətləri ona mənsub etdilər. Bu da haramdır. Allaha qarşı olan hörmətsizlikdir. Və sonuncu, dördüncü, sonradan meydana gələn mütəzillər, cəhmiyyələr tərəfindən meydana gələn əqidə, etiqaddır ki, Quran-ı Kərimin zahirini qəbul edir ayə kimi. Lakin o ayələrin məcaz olduğunu, mənasız olduğunu etiqad edir. Bu da küfürdür. Allah mənasız şeyi insana nazil etməz. Mənası var, bizə məlum deyil. Yalnız zahiri mənası bizə məlumdur. Əli var, görür, eşidir. Amma mənasız dedikdə, onda belə çıxır ki, yəni onlar birbaşa da olmasa, demək istəyirlər ki, Allahın özü də mənasızdır. Onlarda Allahın tərifi var. Allah nə məkanın daxilində, nə xaricində. Nə ondan asılı, nə ondan ayrı. Bu cür nə Allaha tərif verirlər? Deməli isə Allah yoxdur. Biz rəyəmizdir. Kimisə qorxutmaq üçün, kimisə idealına çevirmək üçün, yəni ideologiyanı yaymaq üçün istifadə olunan bir rəyəmiz Allah. Onlar belə başa düşür. Lakin İslam alimləri Peyğəmbər s.ə.v. başda olmaqla başqa cür izah edir ki, Allah varlıqdır, necə nəzirliyi də bizə məlum deyil. Heç məlum olmayacaq da. Həmsinin hörmətsizliyi də o şey sayılır ki, sənin, düzdür, bu bizdə ola bilməz bu dəqiqə, sənin qulun olsun, ya cariyan olsun, sən ona qulun deyəsən, onun abdi, əməti, çağıranda, qulun deyib çağırasan, o da sənə Rəbbin deyib çağırsın. Peyğəmbər s.ə.v. bunu qadağan edib. Deyib ki, əgər kiminsə qulu varsa, qoy onu oğlum, qızım çağırsın. Burada onu ağam çağırsın. Rəbbim deməsin. Rəbbim ancaq Allaha deyilir. Həmsinin bu da tacirlərə aiddir. Allahın adını ucuz qiymətə satmamaq. Alış-verişdə Allaha and olsun bu qiymətə almışam, Allaha and olsun bu qiymətə satıram. Allaha and olsun bu qiymətə satanda da Allah alanda da. Allaha and olsun, Allaha and olsun. Allaha and olsun, Allaha and olsun. Bu Allahın adını ucuz qiymətə satmaq deməkdir. Salman el-Farisi radiyallahu anhu deyir ki, qiyamət günü Allah subhanahu teala 3 sinif insana tərəf baxmayacaq. Onların tərəfini də saxlamayacaq. Birincisi, yaşlı adamın yaşlı şəxsin zina etməsi. Yəni, yaşlı şəxs zina edərsə, cavanın zina etməsindən daha pisdir. Cavan başa çıxmaq olar ki, dözməyir. Tutaq ki, getdi zina etdi. Sonra tövbə elədi. Amma yaşlı artıq ömrü keçib gedib. İkinci şəxs kasıb olub, təkəbbürlü olan, var dövləti olanın təkəbbürlü olmasını başa düşmək olar. Bunun var dövləti var, bununla fəxr edir, təkəbbürlü edir. Və sən kasıb, sən nəyinlə fəxr edirsən, nəyə təkəbbürlü göstərirsən? O lap pistir. Kasıb olub, təkəbbürlü etmək lap pistir. Və üçüncü, alanda da, satanda da Allaha and isən. Allaha and olsun ki, bu qiymətə almışam, Allah hamd olsun ki, bu qiymətə satıram. Əhl-i sünnə və cəmanın isim və sifətlərlə bağlı əsasları var, qaydaları var. Bu qaydalara, bu əsaslara riayət etsəniz, isim və sifətlərin izahında, şərhində heç zaman çaşmayacaqsınız. Birincisi, bilməlisiniz ki, Allahın isim və sifətləri Quran-ı Kerim və hədislərdən götürülür, mötəbər hədislərdən. Başqa ağınla yazılmaz. Əgər Allah danışırsa, deməli bunun dili olmalıdır, dodağı olmalıdır və s. Görürsə kipriyi, gözünün qarası və s. Eşidirsə qulağı olmalıdır. Əli varsa barmağı, dırnaqları, nə bilim, barmağın üstündə tük və s. Bu cürünə olmaz. Bu cürünə Allaha bu şeyləri mənsub etmək olmaz. Nə Quran-ı Kerimdə varid olub, və Peyğəmbər s.ə.v-in sünnəsində gəlib, yalnız onları təsdiq edib, onların olduğunu etiqad etmək lazımdır. Bu bir. İkincisi, keyfiyyətinə varmaq. Bu da haramdır. Demək ki, Allahın əli var, əlinə filan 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 şeyləri edir. Eşidir, filan şəkildə eşidir.
dünya səmasına inir, filan cür inir. Keyfiyyətini izah etməyə çalışırsan. Bu da haramdır. İmam Malik rahimahullahdan bu məşhur rəvayətdir. Soruşurlar istiva barəsində. Deyir ki, Allahın istiva etməsi, istiva uzalmaq deməkdir. Allahın istiva etməsi məlumdur. Yəni, uzaldı. 7 ayədə Allah təala deyir, istiva aləl arşın üzərinə uzaldı. Allahın istiva etməsi məlumdur. Keyfiyyəti məchuldur. Ona iman etmək vacibdir. O barədə sual vermək bidətdir. 4 şey məlumdur. Zahiri mənası. Keyfiyyəti, daxili, batın mənası məchuldur. İman etmək üçün ki, Quran ayəsidir, vacibdir və sual vermək ki, necə, nə cürdür? Bidətdir. Bu barədə mənim sahabələrdən ağıllısan, sahabələr Peyğəmbər s.ə.v. bu barədə soruşmadı. Heç Peyğəmbər s.ə.v. özü Allahdan bu barədə soruşmadı ki, necədir sənin əlin? Sən ağıllısan ki, bu barədə sual verirsən, soruşursan. Allahı görməyib heç kəs vəsf edə bilməz. Görmədən bu qapının arxasındakını heç kəs deyə bilməz ki, necədir uzun, qısa, qadın, kişi, qoca, cavan. Bəs 7 səmadan da o tərəfdə olanı vəsf edib nə cürətlə deyirlər ki, Allahın əli əl qüdrət qüvvətdir, həqiqə əl deyil. Sən görmürsən bunu ki, deyirsən ki, qüdrət və qüvvətdir, əl deyil. Üçüncüsü, heç kəs onu bənzətməmək. Deməmək ki, əli var, bizim əlimiz kimidir, mənim əlim kimi. Deməmək ki, eşidir, bizim kimi eşidir. Yox, Allahın heç bir tayı bənzəri yoxdur. Bu üçüncü qayda. Dördüncü qayda, təhrif etməmək. Yəni, Allah necə nazil edibsə, Quran-ı Kerimdə deyir, istəva edib, istəva edib. Onu təhrif edib, istəvlə edib demək olmaz. İstəvanın mənası uzalmaq deməkdir. İstəvlənin mənası zəbt etmək deməkdir. Olmaz demək ki, Allah subhanahu teala ərşi zəbt etdi. Məyər ərş yaradılan vaxtdan Allaha məxsus deyil. Zəbt o şey olunur ki, əvvəl ona məxsus olunur, sonra güc toplayıb yer onu zəbt edir. Hökmü altına alır. Yaradılan gündən elə ərş Allahın hökmü altındadır. Və əgər hökmü altına alıbsa, niyə təkcə ərşi? Bəs başqa məxluqat, bütün yer, göy, səma, hamısı Allahın hökmü altında deyil. Niyə ərşi xüsusiləşdirdi? Xüsusiləşdirmək ona dəlalət edir ki, Allah onun üzərinə ucalıb, hökmü altına alıb yox, ucalıb. Necə ki, yahudilər təhrif etdilər, onlara Allah təala dedi ki, qulu hittatun nəxfir ləkum xatayakum, deyin ki, Allahım bizi bağışla, hittatun. Allah təala sizi bağışlasın. Onlar hittatuna bir nun hərfi artırıb dedilər, hintatun. Hintatun da buğda deməkdir. Başladılar Allah'ı istezə etmək. Ələt almağa. Həmsinin əssəlamu aleykum da ləm hərfini götürdülər. Dedilər əssəlamu aleyk. Ölüm olsun sənə. Bu cürünü onlar təhrif etdilər. Və Allah da onlara lənət etdi. Təhrif etdiklərinə görə öz kitablarını. Və sonuncu qayda bununla da tövhidlə bağlı dərsimizi bitirək. Bir də sonuncu tamamilə inkar etmək demək ki, İsim və sifətlərin mənası yoxdur. İsim və sifətlər məcazdır. Bunu yalnız mötəzillər, cəhmiyyələr deyir. Bu da batil fikirdir. Qısa da olsa qeyd edək ki, cəhmiyyələr Allahın isim və sifətlərini tamamilə inkar edir. Mənasını. Mötəzillər Allahın isimlərini ispat edir mənasız olmaqla. Sifətlərini isə tamamilə inkar edir. Əşarilər Allahın isimlərini ispat edir başqa mənaya yozmaqla. Bax dedim mənaları. Başqa mənaya yozmaqla ispat edir. Sifətlərinin isə 7-sindən başqa hamısını inkar edir. Bu 7 sifət də elm, elmin Allahda olması, elm sahibi olması, həyat, yəni daim əbədi yaşamasını, qüdrət, iradə, eşitmək, görmək və bir də danışmaq. Bu 7 sifəti ispat edirlər ki, bəli, bu sifətlər Allahda var. Yerdə qalan sifətləri Allah cəzalandırır, Allah onların hiləsinə qarşı tədbir tökür, Allah dünya səmasını inir və s. sifətlərin hamısını inkar edirlər. Və Allah subhanahu wa ta'ala-dən istəyim budur ki, Allah bizi tək Allaha ibadət edənlərdən etsin, isim və sifətlərini
başa düşenlerden etsin. Bismillahirrahmanirrahim. Allahümme erinel hakka hakkan varzukna tibâh. Erinel batile batilen varzukna çinâbe. Bir daha tekrar edirəm. Teze kardeşler olduğuna göre bu kitab Buhari rahimahullah'ın yazdığı kitabdır. Sahih Buhari'den fərqi ondadır ki, Sahih Buhari'ni yazdıqda onun yalnız o kitaba yalnız sahih hadisleri toplayacağını vəd edib, şərt koyub və şərti də çox güclü şərtlərdir. Heç bir hadis alimində elə şərtlər yoxdur. Bütün hadis alimlerinde 5 şərt, Müslimdə 6, Buhari'də isə 7 şərt var. Ən güclü şərtlərdir Buhari'nin şərti və Quran-ı Kerimdən sonra ən mütəbər sayılan da o kitabdır. Sahih Buhari. Lakin bu kitabı yazdıqda, Buhari'nin bundan başqa nə qədər kitabları var, əsərləri var. Lakin bunu yazdıqda və digər əsərlərini yazdıqda elə şərt qoymayıb. Yazıb gedib. Buna görə də bu kitabın demək olar ki, 80% hədislər səhihdir. 20% zəif hədislərdir. Bu kitabın adı Ədəb-ül Müfraddır. Hər bir şəxsin ədəb ərkanı, əxlaqı necə olmalıdır? O barədə hədisləri yığıb toplayıb. Kitabın əvvəlindən başlamışdıq valideynlərə, qohum əqrəbaya və s. qonşuya qarşı olan münasibətlərdən. İndi qula qarşı olan münasibətdən müəllif danışır. Hədislər bu barədə danışılır. Lakin baxmayaraq ki, bunun bizdə heç bir dəxli yoxdur. Bu dəqiqə bizim heç birimizin qulu yoxdur ki, onunla münasibət quraq, Peyğəmbər s.ə.v. dediyi kimi. Amma ola bilər ki, kiminsə himayəyə götürdüyü bir uşaq olsun. Onunla da həmən münasibəti aparmalıdır. Onunla da gözəl davranmalıdır. Nədə ki, Peyğəmbər s.ə.v. buyurur. Rasulullah s.ə.v. eşidir ki, Əbu Zər radiyallahu anhu bir qulu təhqir edib. Deyir ki, ey qara oğlu İbn-i Səvdə. Ana, yəqin ki, zənci olur uşaq. Anasına eyib qoşur. Peyğəmbər s.ə.v. deyir ki, sən onu təhqir etdin. Sənin kəffarən, yəni zərimən onu azad etməndir. Onu azad etməklə günahını yuya bilərsən. Əbu Zər dərhal onu azad edir. Azad etdikdən sonra Peyğəmbər s.ə.v. buyurur ki, sizin himayənizdə olanlar sizin qardaşlarınızdır. Allah subhanahu teala onları sizin himayenizə verib və sizdən hər biriniz yediyindən ona da yedirtməli, giydiyindən ona da giydirməlidir. Və onların gücü çatmadığı şeyi onlara yükləməlidir. Onu qadar etməlidir. Şimdi fikirləşin, əgər bu qula olan münasibətdirsə, evlada da həmsinin, evlada da yaxşı baxmaq, yediyindən yedirtmək, giydiyindən yedirmək və yüzü satmadığı şeyə qadar etməmək vacibdir. Görsən ki, bəziləri düzgün başa düşmür İslam dinini. Elə bilir ki, namaz qılmaq vacibdirsə, Peyğəmbər səhsən deyib ki, 7 yaşından uşaqlara öyrədin, məcbur edir. Səhər tezdən saat 5-də, 6-da durulur ki, dur. Mütləq namaz qılmasan və oruç tutmasan. Halbuki, Peyğəmbər səhsən onu qəst etmir. O qəst edir ki, sən onun üçün nümunə olmalısan. Sən onu yavaş-yavaş cəlb etməlisən. O başa düşməlidir, sevməlidir, o şeyləri sevgi ilə etməlidir. Əgər qorxaraq onu edərsə, ikrah hissi ilə onu edərsə, sən onun yanında olmayanda o şeyləri etməyəcək. Ona görə də Allah subhanahu teala deyir, lə ikrah fiddin, dində məcburiyyət yoxdur. Kimlər bu dəqiqə yoluna azıb, kimlər başqa dinlərə qurşanıb, başqa dinləri qəbul edib, kimlər başqa adət-ənənələri qəbul edib. Onlara biz düzdür, göz yummamalıyıq. Biz onları təmkinlə, hikmətlə, yeri düşəndə sərt şəkildə izah etməliyik. Amma kimisə tutub əlindən məcburən, eləməsən öldürərəm, xavaricilər kimi, ixvanlar kimi, bizim mənhəzimiz buna çağırmır, buna dəvət etmir. Bizim dəvətimiz yalnız belə olmalıdır ki, yeri düşəndə qəlbinlə nifrət eləməlisən. Elə yer ola bilər ki, orada sənin dilvə görə başqa oyuna salmır. Qəlbinlə nifrət edirsən.
elə yer ola bilər ki, dilinlə sərt və ya hikmətlə layimcəsinə baxır vəziyyətə. Başa salmasan, elə yerdə var ki, orada əlinlə də onun qarşısını ala bilərsən. Bu şeyləri nəzərə alıb dəvəti aparmaq lazımdır. Yəni, hər birimiz bilib, susaraqsa, dünən dedim, iman gətirib, iman gətirdiyinə əməl edib, dəvət etməsən, o imanla əməlinin heç bir faydası olmayacaq. Düzdür, cənnətə nə vaxtsa düşəcəksən. Ancaq nə vaxtsa, niyə? Niyə görə birbaşa yıldırım sürəti ilə cənnətə daxil olmayaq? Ona görə bacardığın qədər Allah yolunda çalış. Bacardığın qədər. Fikirləşmə ki, yoruluram, dincəlmək lazımdır. Bəli, dincəlmək lazımdır. Ancaq ki, bacardığın qədər Allah yolunda çalışsan, Allah da sənə o qüvvəni verəcək ki, hər şeyə vaxt tapasan. Hər şeyə vaxt tapasan və hər bir işi yerində yerinə yetirməyə sənə kömək olacaq. Başqa bir hədisdə Peyğəmbər s.ə.v. deyir ki, özün üçün xərclədiyin, övladın üçün xərclədiyin, zövcən, həyat yoldaşın üçün xərclədiyin, valideyn üçün xərclədiyin və qulluqçu üçün xərclədiyin hamısı sədəqə sayılır. Kibir, Allah xatirinə onu xərcləyirsənsə, özünə, ailənə, qulluqçu, atana və s. sədəqə sayılır. Onsuz da sən bunu xərcləyirsən. Bir dənə niyyətini Allah üçün et, bu sənin üçün cənnətdə olan yerini daha geniş etsin. Yalnız niyyət fikir versən, az bir əməl edirsən, heç sinə demək olar ki, heç sinə etmirsən. Niyyəti bir dənə dəyişdirirsən. Onun əvəzinə görə Allah Taala nə qədər sənə savab yazır. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Yahudilər zöhrə qədər əməl etdilər, bir pirat savab qazandılar. Nəsranilər əsrə qədər əməl etdilər. Onlar da bir qirat savabı qazandılar. Qirat Uhud dağı boyda olan savabdır. Lakin müsəlmanlar məğribə qədər bir balaca vaxt əməl etdilər. İki qirat savabı qazandılar. Nəyə görə bunu deyir? Ona görə ki, onlar nə qədər əzab əziyyət çəkdilər, şəriətləri biraz ağır idi, çətin idi, savabı çox çətinliyi də əldə edirdilər. Harasa bir nəcis düşəndə o yeri kəsib atmalıydılar. Günah etmək, günah etdikdə tövbələri özlərini öldürməklə olurdu. Amma gör, Allah subhanahu teala bizə nə qədər asanlaşdırdı. Tövbəni yalnız qəlbinlə edirsən, nəcis yuyursan çıxıb gedir və s. dini o qədər asanlaşdırıb müsəlmanlar üçün ki, onlar buna əməl etsin. Buna baxmayaraq, yenə də onlar üçün dinə əməl etmək çox çətin gəlir. 20 saat, 18 saat gedir, demək olar ki, heyvan kimi işləyir, maşın sürür və s. pul cəmatı nəqliyyatda işləyir, cəmatı daşıyır. Axşam 4-5 yıldan pul qazanır. Nə edir? Bir araq alır. Bir dənə də fahişənin üzr istəyən dəvət edir. Və pulu da gedir. Ailə bir tərəfdə qalır, ailə də dağılır. Əziyyəti də pus olub gedir. Bunların hamısını eləyən şeytandır. Şeytan qoymur ki, onun həyatda məqsədi olsun. Məqsəd olsun ki, nəyə mən satacam? Həyatda ilk növbədə müəyyən bir o, mütəxəssis olduğum sahədə nəyəsə çatmaq məqsəd olmalıdır. İkinci də ahirətdə cənnətə daxil olmaq məqsədi. Hər ikisi olarsa, həm dünyayı qazanacaqsan, həm ahirəti. Yalnız ahirət üçün çalışsan olacaqsan sufi, tərk-i dünya. Yalnız dünya üçün çalışsan olacaqsan cahil, fasid. Hər ikisi üçün çalışsan olacaqsan mümin, əhl-i sünnə, vəl-cəma. Bir nəfər Peyğəmbər s.ə.və gəlib deyir ki, ya Rasulullah, tutaq ki, mənim bir dinaram var. Nə edim onu? Deyir, özün üçün xərclə. Deyir, bəs yenə olsa, deyir, onu da ailən üçün xərclə. Deyir, bəs yenə, deyir, onu da xidmətçin üçün, qulluqçun üçün xərclə. Sonra da deyir, nə istəyirsən et. Kasıblara əl tut, müsafirə kömək et, məsid tikmək və s. Nə istəyirsən, özün bil. Öz istəyinlə nə istəyirsən et. Sonra əksinə bulun, ağasına qarşı olan münasibəti barəsində danışır. Peyğəmbər s.ə.v. deyir ki, əgər bu ağasına gözəl nəsiyyət edərsə, gözəl nəsiyyət və Rəbbinə də gözəl ibadət edərsə, iki qat əcir savab qazanır. Və başqa hədisdə də deyir ki, üç şəxs iki qat əcir qazanır, iki qat savab qazanır. Ağasına gözəl tərzdə nəsiyyət edib tabi olan və Rəbbinə ibadət edən şəxs, yəni qul. İkinci, qulluqçu qadını
azad edir və onunla evlənən şəxs və üçüncü kitab əhlindən olub İslamı qəbul edən şəxs. Kitaba, yəni öz dinini qəbul etdiyinə görə ilk növbədə Allaha sidq, ürəklə, səmimi qəlblə itaət edib, ibadət etdiyinə görə, sonra İslam ona çatdıqda İslamı qəbul etdiyinə görə iki qat əcri savabı qazanır. Sonra həmçinin Peyğəmbər s.ə.v bu şəxslərə nəsiyyət edir ki, onların himayəsində olanlar var və onlara diqqət yetirməlidir. Xüsusən bu rəhbərə aiddir, hakima aiddir. Hakim himayəsində olanlara diqqət yetirməlidir. Onların qəyyumu hesab olunur. Qəyyum da nəzarətində olanlara görə məsuldur. Məsuliyyət daşıyır. Onlar haqqında sorulsa olmayacaq. Onlara qarşı ədalətli olub ya zülm edib və s. onların haqlarını ödəyib, ödəməyib, bu barədə soruşulacaq. Peyğəmbər s.ə.v. deyir ki, hər biriniz qəyyum ola bilərsiniz. Necə? Ailə qurduqda sən ailənin qəyyumusan. Zövcəyə görə, övlada, uşaqlara görə sən qalb deyirsən. Sən öz borcundan çıxsan, ondan sonra onları yoluna alsalar, buna görə qalb deyirsən. Amma sən onları boş bıraqsan, onların istədiklərinə imkan yaratsan, ona görə sən qalb verəcəksən. Bəli, sən televizora alıb qoysan və 200-ə yaxın kanalı orada açdırsan, icazə versən ki, o pis şeylərə baxmağa, ona görə sən cavab deyirsən. Səndən sonra suallar olacaq ki, sən bunu etməsəydin, ona baxmazdı. Sən onu gid bayramlara, yolka bayramı, nə bilim, nə bayramı, tonqa uyanır üstündən, sən ki, o yana tutan, bu yana tutan, sən cavab deyirsən, sən bunu öyrətirsən. Amma sən bunun bacardığın qədər qarşısını alsan, lakin o yoluna azsa, ona görə o cavab deyir. O özü cavab verəcəksən, buna görə cavab verməyəcəksən. Qadın övladının üzərində qəyyumdur. Ev işləri, evin əmanəti barəsində sorğu-sual olunacaq. Kimə verdin, icazəsiz verdin, niyə verdin, israf etdin və s. və s. sorğu-sual olunacaq. Və bu cür, bu minvalla hər kəs nəzarətində olanlar haqqında sorğu-sual olunacaq. Müəllim tələbələri haqqında və s. Sonra sahabələrə hörmət etmək barəsində Peyğəmbər s.ə.v xəbər verir, xüsusən də ənsarlara. Çünki ənsarlar mühacirlərə çox çətin vəziyyətdə dayaq oldular, kömək oldular. Malının yarısını verən oldu, onlara evinin yarısını verən oldu və s. köməklər göstərdilər mühacirlərə, hətta elələri oldu ki, özlərinin ehtiyacı olduğu şeyi onlardan da çox ehtiyacı olan mühacirlərə verdi. Bilirsiniz də, o evinə gətirib yemək verir, özü yemir, ona verir. Allah subhanahu teala ona aid ayə nazil edir ki, onların əməli Allahın xoşuna gəldi. Allah onların əməlindən razı qaldı, sevindi. Və bu ayə qiyamətə qədər oxunacaq. Hər dəfə oxunanda o sahabə yada düşəcək. Hər dəfə oxunanda o sahabə yada düşəcək. Bu hər kəsə verilmir bu cür nimət. Qiyamətə qədər o sahabə yada düşdü. Bir əməlinə görə fikir verirsiniz. Sonra bu hədisi də yadınızda saxlayın. Peyğəmbər s.ə.v deyir ki, ya yaşqurullaha mən la yaşqurun nəsə. İnsanlara təşəkkür etməyən Allaha da şükür etməz. Təkəbbürlü göstərib insana, hər hansı bir insana, yaxşılıq edən insana təşəkkür etməsən, Allah da yaddan çıxacaq. Allaha da şükür etmək yaddan çıxacaq. Halbuki Allah subhanahu teala vəd edir ki, Allaha şükür edin, Allah da sizə olan neyməti artırsın. Sonra Peyğəmbər s.ə.v yenə ədəb əxlaqla bağlı olan hədisdir. Yol üzərində olan maniyələri yoldan götürmək haqqında deyir ki, bir iman 60 və bir neçə şöbədən ibarətdir. Və bir rəvayətdə 70 və bir neçə şöbədən ibarətdir. Ən yüksək mərtəbəsi şəhadətdir, lə iləhə illallah. Ən aşağı mərtəbəsi də yoldan əziyyət verən bir şeyi kənarlaşdırmaq. Peyğəmbər s.ə.v deyir ki, bir nəfər gəlib deyir ki, ya Rasulullah, elə bir əməl öyrət ki, onu etdikdə mən cənnətə daxil olum. Cənnətə düşün. Rasulullah s.ə.v deyir, insanlara əziyyət verən bir şeyi yoldan kənarlaşdır. Sahabə də deyir ki, Əbu Hüreyra, onu eşitdikdən sonra
yolla getdikdə diqqətli olardım. Bazı bir tikan olsa belə, taş olsa o dəqiq yoldan kənarlaşdırardım. Hər dəfə də kənarlaşdırdıqca ürəyimdən keçirdi ki, artıq cənnətə düşdüm. Çünki Peyğəmbər s.ə.v. vəd verib. İndi görün, o kəslər ki, lükun ağzını asıq qoyur, nə qədər maşınları o lükə düşür, hər maşın düşəndə də onun bütün nəsil nəzabətini söyür. Onların halı necə olacaq? Başqa bir hədisdə də deyir ki, insanların əməlləri mənə göstərildi, onların ən gözəl əməllərindən yolda əziyyət verən şeyləri kənarlaşdırmaq, ən pis əməllərindən də tüpürüb o tüpürücəyi silməmək. Gedir yolla, birinci bu axlaqsızlıqdır, tüpürürsən beləsinə, ya tüpürürsən də tüpür, sonra sil. Bu, özdə sol ayağının altına tüpürüb silmək lazımdır. Bəzi qardaşlar hədisi oxuyur ki, Peyğəmbər s.ə.v. deyir, əgər namazda tüpürmək istəsəniz, tüpürün sol ayağınızın altına silin. Bu, torpaq olan yerdə namaz qılanlara aiddir. Ki, tüpürüb torpağın üstündə silsə, torpağa qarışacaq. Amma məsciddə xalçanın üstünə tüpürüb ayağını silmək, bu, tamam əxlaqsızlıqdır. Bu, çox maraqlı hədisdir. Peyğəmbər s.ə.v. Yəni, bu demək istəyir ki, bu hədislə heç kəsin zahirinə baxmayın. Zahirdən ola bilər, o zəif olsun. Ancaq imanı hamımızdan çox ola bilər. Zahirdən o özünü çox təvazökar göstərə bilər. Amma imanda, elmdə hamıdan üstün ola bilər. Necə ki, Abdullah ibn Məsud, radiyallahu anhu, Quranı hafiz və ən gözəl Quran oxuyan, Peyğəmbər s.ə.v. çox vaxt ona deyirdi ki, Quran oxu. Onu dinləməyi xoşlayırdı. Çox vaxt ondan qulağa, onun Quran oxumağına qulaq asırdı. Abdullah ibn Məsud radiyallahu anhaya deyir ki, çıx bizim üçün xurma yıx ağacdan. Abdullah ibn Məsud çıxanda, sahabilər neysə yerdə olanda heç ona fikir vermirlər. Ağaca çıxanda fikir verirlər ki, ayaqları nazidir, çox arıqdır. Ətlər gülməyə, bu zarafatla istəyəcə etmirlər. Gülürlər, Peyğəmbər s.ə.v. deyir, nəyə görə gülürsünüz? Onun bu arıq ayaqları qiyamət günün tərəzində ən ağır gələn şey olacaq. Və sonuncu hədis Rasulullah s.ə.v. deyir ki, mömin möminin güzgüsüdür. Onun eybini gördükdə islah etməyə çalışır. İndi baxın, görün, bədbəxt o kəslərdir ki, eybi görür qardaşında, amma istəmir düzəlsin ki, o eyblə gəzib dolaşsın, cəmaatın gözündən düşsün. Bədbəxt o kəslərdir ki, sən ona edirsənsə, fikirlər ki, sənin üçün də başqaları özür edir. Necə ki, dua edirsən ki, Allah qardaşına islah etsin, hidayət versin və yaxud bərəkət versin, ruzu versin, çalışırsan qardaşını düz yola gətirəsən, səhvlərini düzəldəsən, Allah da səni düzəldər. Mələklər də sənin üçün dua edir. Amma nə vaxta qədər ki, xain olursan, qəlbində xəstəlik, həsəd, baxallıq, nifaq və s. qardaşına qədər olur, qardaşına qarşı olur, Allah subhanətə alə də sənin bu nifaqının üzərinə biraz da nifaq artırır. Həsədin üzərinə biraz da həsəd artırır ki, yolunu biraz da çox azasın. Allah subhanətə alədən də istəyim budur ki, Allah bizi layiqli müsəlmanlardan, müminlərdən etsin. Təkcə Ramazan gecələri oturub kitab oxuyanlardan olmayaq. Daima bu nuru, Allahın nurunu öyrənənlərdən olaq və asi əməllərdən, Allah olan asi əməllərdən uzaq olaq ki, asi olana balaca bir asili olsa da belə, asi olana Allah subhanahu teala o nurundan, o elm olan nurdan vermir. Süfyan-ı Sevri'nin məhşur sözüdür. Deyir ki, şeirlə, Şəkavti ilə vakiyin bisui hifzi fəyərşədəni ilə tərkil məasi. Fəqalə innəl ilmə nurun fələ yu'tilləh nurəhu lil-asi. Mən şikayət etdim vakiy ibn-i cərrəhə hafizəmin zəifliyindən. Dedi ki, günah işləri tərk et. Günah, ilm bir nurdur və Allah öz nurunu asi olana vermir. Çalışın ki, o asi işlərdən xüsusən də siqaret çəkmək, bəziləri elə fikirləşir ki, bu məkruhdur, onu edir. Xüsusən də, nə bilim, teleseriallara baxmaq, nə bilim,
boş-boş şeylərlə vaxtını keçirmək, bu şeylərdən uzaq olun. Ki Allah subhanahu ta'ala sizə o nuru, o elmi versin. Və təkcə Ramazan üçün, Ramazanda bu cür məclislər varsa, yalnız gələk burada elmi öyrənək, yox. Mən ancaq, yəni tərifləmək üçün demirəm, nümunə üçün deyirəm. Ancaq Ramazan ayına bu iki kitabı oxuyub qutarmağı məqsəd qoymuşum qabağıma. Allahdan istəyirəm, Allah sizin üçün də elə məqsədlər nəsib etsin. Məqsəd qoyarsanız ki, hər ay bir kitab oxuyasınız, tərcümə edəsiniz, yazasınız, nə bilim, yoxlayasınız və s. və s. bazardığınız qədər Allah yolunda işləyəsiniz, Allahın dininə kömək edəsiniz. Allah bizə kömək olsun. Subhanakallahumma ve bihamdika eşhedü en la ilaha illa ente, estağfiruka ve etûbü ileyk.